Paytaxtla yanaşı bölgələrdə də 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı böyük sevinç və ruh yüksəkliyi ilə qeyd olunur. İsmayıllı rayon icra hakimiyyətinin əmək kollektivlərinin, gənclərin iştirak etdiyi tədbirdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov İsmayıllılara əlamətdar bayramlar münasibəti ilə təbrik edib, 2017-ci ildə qazanılan uğurlardan danışıb. Tədbirin sonunda rayonun fəal gəncləri, müxtəlif sahələrdə uğur qazanmış idmançılar, müəllimlər qiymətli hədiyyələr və fəxri fərmanlarla təltif ediliblər. Sonda tədbir rayon mədəniyyət evinin hazırladığı konsert proqramı ilə davam edib.